Bizi birləşdirən mədəniyyət layihəsi çərçivəsində Gənclər Gününə həsr olunan Axın adlı sərgi keçirilib. Sərgidə istedadlı gənclərin bir-birindən rəngarəng rəsm əsərləri nümayiş olunub. Əlvan palitralı kətanlar, yağlı boya ilə təsvir edilmiş əsrarəngiz mənzərələr, rəngarəng fiqurlar. Gənc rəssamların Axın sərgisi sehirli boyaları ilə bütün iştirakçıları heyran qoymuşdu. Peşəkar rəssamların, sənət adamlarının iştirak etdiyi ekspozisiya gənclərin cəmiyyətdəki fəallığının təmin edilməsi, istedad və bacarıqlarının üzə çıxarılması məqsədi ilə həyata keçirilirdi. Əsərin adı Şahbanudur. Əsasən qadının əzəmətliyini, yəni qüdrətli olduğunu göstərmişəm. Yəni hətta sənətdə də quşların, yəni quşlar əsasən gözəllik mənası bildirir. Balığı əsasən bildirmişəm ki, bərəkət, ruzu mənasını bildirmişəm. Və günəşi də onun günəş üçün çox güclü olduğuna görə günəşin elə bil bunun daha da əsəri qadın obrazını daha gücləndirmişəm. Bizi birləşdirən mədəniyyət layihəsi çərçivəsində təşkil olunan sərgidə iştirak edənlər də təəssüratlarını bölüşdülər. Mən bu sərgidən çox bəyəndiyim şəkil rəsim bu rəsim oldu. Çox mənalı və çox gözəl rəsimdir. Ən çox isə mənim bu Bakı rəsmi xoşuma gəldi. Bu sərgidə ən çox bəyəndiyim şəkil bu olub. Çox mənalı və çox gözəl bir şəkildir. İstedadlı, yaradıcı gəncləri birləşdirən layihə onların potensiallarını üzə çıxarmaqla yanaşı gələcək uğurları üçün də zəmin yaradır. Sevinç Hidayət, Zaur Dadaşov, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.